Bizim daha bir video materialımız hazırdır. Gəlin onu da izləyək. Buyurun. Azərbaycan və UNESCO arasındakı münasibətlər dərin köklərə malikdir. Ölkəmizin 3 maddi irs nümunəsi UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilmişdir. Azərbaycan UNESCO-ya 1992-ci il iyunun 3-də üzv qəbul edilib. Azərbaycan UNESCO əlaqələrinin genişləndirilməsi isə 1993-cü ilin 2-ci yarısından, ümumili lider Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışından sonra başlanıb. Bu əlaqələr son 18 ildə 2004-cü ildə Mehriban xanım Əliyevanın UNESCO-nun xoşməramlı səfiri seçilməsindən sonra daha sürətlə inkişaf edib. Bu müddətdə Azərbaycanın maddi və qeyri-maddi mədəni irs nümunələri UNESCO-nun müvafiq siyahılarında yer alıb. Azərbaycanın bugün istər qərbdə, istər şərqdə, istər cənubda, istər şimalda imza atdığı bir çox layihələr, mənəvi mədəni layihələr var ki, onun başında əlbəttə ki, Heydər Əliyev fondu gəlir. Heydər Əliyev fondunun rəhbəri xanım Mehriban Əliyevanın belə deyim ki, böyük qəlb, böyük ürək missiyası gəlir və bu danılmazdır. Və birbaşa UNESCO-nun layihələrinin həyata keçirilməsində də Mehriban xanımın fəaliyyəti çox böyük olmuşdur. Bilirsiniz ki, Vatikanın təmir edilməsi, bir çox xristiyan ölkələrinin layihələrinin həyata keçirilməsində şəxsən Mehriban xanımın inisiativi, onun təşəbbüskarlığı göz önündədir. Azərbaycan Respublikasının UNESCO üzrə Milli Komissiyası təşkilatın bütün prioritet istiqamətləri üzrə əməkdaşlıq etməklə həm yerli dövlət qurumları və institutları, həm də digər dövlətlərin UNESCO üzrə Milli Komissiyaları ilə birlikdə çoxsaylı layihələr həyata keçirib. 2011-ci ildə UNESCO ilə bağlanan müqavilə əsasında ölkəmiz həmçinin zəlzələdən əziyyət çəkmiş Haitinin mədəni irsinin bərpasında iştirak edib. Azərbaycanın dünya mədəni irsinin təqdimatı və bərpasına yönələn xeyriyyəçilik fəaliyyəti Almaniyada Berlin qəsri, Versalda qədim abidələr, Fransada aşağı Normandiyadakı kilsə və Louvre müzeyi, müqəddəs Marcellino və Pietro qədim əlyazmaları və katakombaları, Vatikanda San Sebastian katakombaları, İtaliyada Kapitoli muzeyində filosoflar zalı, Bolqarıstanda Trapezitsa muzeyi və digər bu kimi bir çox ölkələri əhatə edib. UNESCO-nun yubileylər proqramı çərçivəsində onlarla yubiley tədbiri beynəlxalq səviyyədə qeyd olunub. 2019-cu il iyunun 30-unda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sesiyasının Bakıda yüksək səviyyədə keçirilməsi təşkil edilib. Çox təəssüflər olsun ki, Azərbaycanın illərdən bəri işğal altında olmağına baxmayaraq, yenə də öz soyadlığından geri çəkilməyərək, dünyəvi bir siyasət yeritməsinin qarşılığında biz zaman-zaman bütün dövrlərdə ikili standartlarla qarşılaşdıq. Hətta çox üzlü standartlarla qarşılaşdıq. Və təəssüf olsun ki, UNESCO-da həmin təşkilatlardan geri, Azərbaycana qarşı ikili standartlar həyata keçirən ölkələrdən, təşkilatlardan UNESCO-da geridə qalmadı. Və 30 ildən artıq işğal altında olan torpaqlarımızda baş verən hadisələr və xüsusilə də 44 günlük müharibəmizdə baş verən insanlıq dışı Ermənistan tərəfindən həyata keçirilən hadisələr təəssüflər olsun ki, UNESCO-nun belə demək mümkünsə dırnaq arası diqqətindən kənarda qaldı. Biz böyük diqqətlə izlədik videomuzu.